Qarabağda hərbi əməliyyatların tam dayandırılması haqqında ötən il Rusiya, Azərbaycan və Ermənistan arasında əldə olunmuş razılaşmaların əsas nəticəsi münaqişə zonasına sabitliyin əldə olunmasıdır. Oxu 24 Zoom xəbər verir ki, bunu Rusiya Xarici İşlər Nazirliyinin rəhbəri Sergey Lavrov bildirib. Nazirin sözlərinə görə Rusiyanın sülh məramlı qüvvələri regionda əldə olunmuş sabitliyin saxlanılmasına töhfəsini verir. Hazırda heç bir zorakılıq aktlarının şahidi olmuruq. İlkin mərhələdə meydana gələn kiçik insidentlər həllini tez tapırdı. Bir daha vurgulamaq istəyirəm ki, hazırda orada vəziyyət sabitdir. Lavrov həmçinin regiona işçi güzar səfərlərin bərpası ilə bağlı ATƏT-in Minsk qrupu həmsədrlərinin New York'da rəsmi Bakı və İrəvanla razılıq əldə etdiyini bildirib.